Selam ve saygılar, Haray programının mühterem izleyicileri. Her hafta olduğu kimi bu hafta da Güney Azerbaycan Milli Hareketinin siyasi məhdusları ile alakalı uzarışla xidmətimizdədir. İranda öz tarixi torpaqlarında yaşayan 35 milyondan çox Azerbaycan türkü bir çox milli ve vətəndaş hüquqlarından məhrumdurlar. Rejimin ortaya koyduğu siyasətə karşı Azerbaycanlı milli faallar demokratik yollarla mübarizə aparırlar ve öz etirazlarını şehirlərlə, təzahüratlarla ve başka ictimai üsullarla Selam ve saygılar, Haray programının mühterem izleyicileri. Her hafta olduğu kimi bu hafta da Güney Azerbaycan Milli Hareketinin siyasi məhdusları ile alakalı uzarışla xidmətimizdədir. İranda öz tarixi torpaqlarında yaşayan 35 milyondan çox Azerbaycan türkü bir çox milli ve vətəndaş hüquqlarından məhrumdurlar. Rejimin ortaya koyduğu siyasətə karşı Azerbaycanlı milli faallar demokratik yollarla mübarizə aparırlar ve öz etirazlarını şehirlərlə, təzahüratlarla ve başka ictimai üsullarla bildirirlər. Soydaşlarımızın mücadiləsi hakimiyyət tərəfindən çox sərt bir şəkildə qarşılanır. İran hakimiyyəti bütün var olan gücüyle Güney Azerbaycan milli faallarına baskı ve təzyiqlərini sürdürür. İran məhkəmələri rejimin sağ qolu ve istihbaratı olarak milli insani haklarını mədəni şəkildə ortaya koyan öğrenciler, gənclər ve tanınmış milli mədəni faalları ağır hökmlərlə cəzalandırmağa devam edir. Eləcə də bugün de İran zindanlarında saxlanılan milli faallarımız az deyil. ...29 aydır Tehran'ın evin həbsxanasında saxlanılan Azərbaycanlı həkim 10 il azadlıqdan məhrum edilib. Əsədullah Əsədi bu müddət ərzində 5 dəfə məhkəməyə çağırılsa da, ancaq naməlum səbəblərdən ötürü proses işləri baş tutmayıbdır. Azərbaycanlı həkim Əsədullah Əsədi düşmən ölkələrlə əməkdaşlıqda günahlandırılaraq ağır həbs cəzasına məhkum edilibdir. Qeyd edək ki, Əsədullah Əsədi 2010-cu ildə Təbrizdə həbs olunubdur. Soydaşımız 6 ay Tilatın Təbrizdəki bazdaşxanasında saxlanılıb. O, bu müddətdə öz əleyhinə etiraf vermək üçün fiziki və mənəvi işgəncələrə məruz qalıbdır. Nəhayət, 6 aylıq işgəncədən sonra Dadistan Haşimzadə ona sistemin əleyhinə təbliğat aparmaq və milli təhlükəsizliyi pozmaq ittihamı vurubdur. 6 ay həbs müddətində Əsədullah Əsədinin ailəsi Dadistan Haşimzadiyə dəfələrlə müraciət edərək onun barəsində məlumat istəmişdilər. Son müraciətlərində Haşimzadə Azərbaycanlı həkimin İttilatın Mərkəzi İdarəsində köçürüldüyünü bildirmişdi. Azərbaycanlı faalın ilk məhkəmə iclası 2011-ci ildə Tehran Məhkəməsinin 15-ci şöbəsində vəkilsiz və bağlı bir şəraitdə keçirilmişdi. Xatırladaq ki, Əsədullah Əsədi uzun müddət həbsdə olduğu, təhdid edildi və ağır işgəncələrə məruz qaldığı üçün rəvani müşküllərlə də üz-üzə qalıbdır. Belə ki, soydaşımız bir neçə dəfə intihara da cəhd göstəribdir.
Son günlərdə də əlimizə çatan məlumatlara görə soydaşımız Təbrizli həkim Əsədullah Əsədi həbsxanada aclıq aksiyası ya etisabı qəza keçiribdir. Doktor Əsədullah Əsədinin aclıq aksiyası bu gündə davam edir. Onun səhhətinin yaxşı olmadığı da bildirilir. Əsədullah Əsədi etisabı qəzanı müalicəsinə imkan verilmədiyinə etiraz olaraq başlayıbdır. Son 29 ayını evin həbsxanasında keçirən Azərbaycanlı həkim, dediyimiz kimi İrana qarşı dövlətlərlə əməkdaşlıq və Hizb-i Xalq-ı Müsəlmana üzvlüklə günahlandırılıbdır. Bildirməli ki, 10 il müddətində azadlıqdan məhrum edilən soydaşımız Əsədullah Əsədinin ailəsi də Qaradağ zəlzələsində xəsarət alıblar. Qaradağ bölgəsində baş verən zəlzələdə Əsədullah Əsədinin atası və doğma bacısı hayatını itiribdir. Bloger Səttar Beheştinin işgəncələrdən ölməsinin faktı təsdiqlənibdir. Səttar Beheştinin bədəninin həssas nöqtələrinə zərbə vurulması nəticəsində şok keçirib və bu da ona ölüm gətiribdir. Tehran Dadistanı həbsindən bir həftə sonra həbsxanada naməlum şəkildə ölən bloger Səttar Beheşti ilə bağlı rəsmi açıqlama veribdir. Aparılan araşdırmalar və təhqiqatlar nəticəsində bloqerin işgəncələrdən öldüyü bildirilibdir. Belə ki, Səttar Beheştinin bədəninin həssas nöqtələrinə zərbə vurulması nəticəsində ölüm səbəb göstərilibdir. Hazırda Səttar Beheştinin saxlandığı həbsxanada çalışan vəzifəli məmurlarla bağlı təhqiqlər davam etdirilir. Bloqerin ölümündə məsul olan şəxslər haqqında nümayişi bazı illər aparılır və bəzi məmurlar da həbs olunaraq məhkəməyə təqdim ediliblər. Qeyd edək ki, İranın sayberi polisi 35 yaşında olan bloqeri öz bloqunda sosial mediada, xüsusilə Facebookda ictimai siyasi məsələlərlə bağlı yazdıqlarına görə milli təhlükəsizliyə qarşı fəaliyyət göstərməkdə günahlandırılaraq Səttar Beheştini öz evində həbs etmişdi. Tehranın evin həbsxanasında bir gün saxlanılan Səttar Beheşti, ona qarşı kobud rəftarlar edildiyinə dair həbsxana məsullarına şikayət məktubu yazdıqdan sonra naməlum bir yerə aparılıb, sonra isə ölüm xəbəri yayılmışdı. Azərbaycanlı fəal Vəhid Rasqu azadlığa buraxılıb. Azərbaycanlı milli mədəni fəal Vəhid Rasqu 6 ay həbsdən sonra Təbrizin mərkəzi zindanından azadlığa buraxılıbdır. Adını çəkdiyimiz Azərbaycanlı fəal tir ayının 7-sində öz ata evində təhlükəsizlik qüvvələri tərəfindən tutuqlanmışdı. Soydaşımız 23 gün Təbrizin İttilaat İdarəsinin təkselloli bazdaşxanasında saxlandıqdan sonra bu şəhərin mərkəzi zindanına intiqal edilmişdi. Soydaşımız formal bir mühakimə nəticəsində 6 ay qəti olaraq və 6 ay şərti olaraq həbsə məhkum edilmişdir. Məhkəmə heç bir real sübut irəli sürmədən Azərbaycanlı fəalı susma dərgisini nəşr etdirməkdə və sistemin əleyhinə təbliğdə günahlandırmışdı. Azadi stadionunda traktor tərəfdarlarının etiraz aksiyasında yaralananlar və həbs olanlar vardır. Traktor futbol timinin tərəfdarları Tehranın Azadi stadionunda farsların öyündüyü Persepolislə traktorun görüşündə etiraz aksiyası keçiriblər. Məlumata görə, traktor timini sevənlər oyunun 20-ci dəqiqəsində köynəklərini çıxararaq Şərbi Azərbaycan vilayətində baş verən zəlzələdən zərər çəkənlərə dövlətin laqeyd münasibətinə etiraz ediblər. Aksiyaya müdaxilə edən polislə tərəfdarlar arasında qarşı durma baş veribdir. Traktor tərəfdarlarından həbs edilənlər də vardır. Ancaq hələlik onların sayısı və kimliyi barədə heç məlumat əldə yoxdur. Təbriz